Mən Abdullayev Tale, 35 yaşım var. Gülşən doktora müraciət etdim və uşaqlıqda mənim həm görməm, həm çəpliyim var idi. 2 dəfə əməliyyat olundum, uğurlu keçdi. Razıyam Gülşən doktordan, əllər qollar var olsun. Şükür Allahın verdiyinə ki, görürəm daha. İstərdim hər kəs Gülşən doktora müraciət etsin. Mən razı qaldım, istərdim hamı da mənim kimi razı qalsın.